Cari ilin avqust ayının ilk 10 günlüyündə bağçalara onlayn qeydiyyat valideynlərə xəbərdarlıq edilmədən sıfırlandı. Bununla da uzun müddətdir ki, növbə gözləyən və övladını bağçaya qoymaq üçün günləri sayan valideynlərin arzuları ürəklərində qaldı. Baxmayaraq ki, qeydiyyatın elektronlaşdırılması onların rüşvətsiz və problemsiz bağça düşüncələrini bir əmin artırmışdı. İnsanları bir-belə yormaq lazım deyil. Əvvəl necə idi, hamı gedirdi, qeydiyyat heç lazım deyildi. Gedirdin, uşaqları yoxlayırdılar, elə bağçaya da götürürdülər. Düzgün deyil, yəni bir sözlə. Yəni bir insan iki dəfə əziyyət çəkməli deyil. Yəni bir dəfə qeydiyyatdan keçibsə, uca rahatcasına, uca belə də qəbul olunmalıdır. Əziyyət çəkirik də, ona görə də hər halda həmin qaydanı götürsələr yaxşı olar. Tanışım var idi, 4 ay, 5 ay gözləyiblər, uca bağça müddəti gələndə sıfırlanıb da. Demək olar ki, deyib ki, sıfırlayıblar. Eyni əziyyəti yəni çətin olur da çəkmək. Mən əziyyət çəkmişəm, onsuz o uzun bir prosesdir. Mən qeydiyyatdan keçmişəm. Təzdən mənim o bir əziyyətimi sıfıra indirirlər. Təzdən gəlib mənə qaranti verirmi təzdən mən o qeydiyyatdan keçə biləcəmmi deyə. Yəni mən belə deyim, məncə bunlar hamısı sadəcə valideynlər üçün əziyyətdir. Məsələ ilə bağlı Elm və Təhsil Nazirliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, hazırda ölkə üzrə bağçalarda 20438 boş yer var. Mütəmadi olaraq sistemdə yenilənmə olur. Növbəlilik prinsipi ilə boş yerlər üzrə qəbul aparılır. Növbələrin sıfırlanmasına əsas səbəb o idi ki, mövcud bağçaların bir çoxunda keçid zamanı, yəni komplektləşmə zamanı, növbəti keçid zamanı valideynlərin hazırda yaratdığı yaş qruplarının növbəti tədrisində olmaması idi. Məsələn, uşaq bu illəri 2-3 yaş qrupuna yazılıb, amma tutalım bu körpələr evidir növü bağçanın, amma bunun növbəti yaş qrupu, yəni 3-4 yaş qrupu yoxdur deyə, onun keçid verməsi artıq bu çox çətin bir məsələdir. O baxımdan da növbələr sıfırlandı, yenidən hər bir valideyn hazırki yaşına uyğun olaraq yenidən növbə yaratsın. Nazirlik bu çətin vəziyyəti aradan qaldırmaqdan ötürü nə kimi tədbirlər görür və ya görməyə planlaşdırır? Hal-hazırda bununla bağlı bir çox istər dövlət qruplarından, istər beynəlxalq təşkilatlarla bağlı işlər aparır, yeni bağçaların açılması ilə bağlı. Hal-hazırda sənədləşmə işində olan təxmini 30-a yaxın ölkə üzrə bağçaların açılması gözlənilir. Ekspertlər düşünür ki, ölkədəki dövlət bağçalarındakı sıxlığı aradan qaldırmaq üçün özəl bağçalara müvafiq qurumlar tərəfindən dəstək göstərilməlidir. Təbii ki, özəl bağçaların da formalaşmasına və eyni zamanda özəl bağçaların dəstək olmasına, dotasiya ayrılmasına böyük ehtiyac var. Olan lisenziya verilməsini rahatlaşdırmaq lazımdır ki, və eyni zamanda onların ödəniş üsullarında bir nəzarət qurumu olmalıdır ki, yəni tam olaraq da iqtisadi baxımdan baxmamalıyıq. Onlara eyni zamanda gələcək təhsilimiz kimi baxaraqdan dəstək bir mənalı şəkildə olmalıdır. Bax, belə, mövzunu hazırlayarkən bircə xoş xəbər eşitdik. 30-a yaxın bağça tikiləcək. Hələlik tək sevindirici məqam budur. O da ki, nə vaxt olacağı bəlli deyil.